Azərbaycanda son bir ayda qadınların intihar halları artıb. Ekspertlər hesab edir ki, bu istiqamətdə dövlət proqramına daxil olan layihələr düzgün icra edilmir. Ailə, qadın və uşaq problemlər üzrə dövlət komitəsinin adı isə ayrılan qrant layihələrini mənimsəməkdə hallanır. Komitənin rəhbəri Bahar Muradova Kanoloji əməkdaşı Fərdi İmranın sualına isə cavab olaraq bildirib ki, səslənən iddialar əsassızdır. Bu layihələrin keçirilməsi məqsədə uyğun sayılır və biz bu istiqamətdə artıq səylərimizi göstəririk. Düşünürəm ki, cəmiyyət olaraq əl-ələ verib bu problemin üzərində getməliyik və aradan qaldırmalıyıq. Nə bizə mane olur, nə bizim ailədə vəziyyətimizdə çətinlik yaradır, nə bizim gənclərimizi bu həyata bağlayan gözəl hədəflər, gözəl hisslər, gözəl arzular olduğu halda bu həyata əlvida deməyə vadar eləyən varsa, ondan imtina eləməyə hazır olmalıyıq, hamılıqla. Bahar xanım, Kanal 13-dən Fərid İmran. Rəhbərlik etdiyiniz komitədə ayrılmış layihələrin korrupsiya və rüşvətlə bölüşdürülməsi ilə bağlı müstəqil siyasətçilər, ekspertlər və müstəqil mətbuat yazıb. Bu barədə fikirləriniz? Düşünürəm ki, onlar bunu yazmazdan əvvəl komitəyə müraciət edə bilərdilər və komitədə bütün suallara açıq bir münasibət var və elə bu günlərdə biz ötən il həyata keçirdiyimiz fəaliyyətlə bağlı hesabatları müvafiq qurumlara təqdim etmişik, o cümlədən maliyyə hesabatlarını və biz onu dərc edəcəyik, siz orada onunla tanış olarsınız. Yəni təkzib edirsiniz. Tam şəffaf, bu yaxınlarda İctimai Şura seçilib, ikinci dəfə yeni tərkibi seçilib və İctimai Şura ilə əvvəl də komitə əlaqəli şəkildə işlərini qurub. Bu yeni seçilmiş heyətlə də biz ilk görüşümüzü keçirmişik və onlar artıq ən müxtəlif istiqamətlər üzrə təkliflərini birləşdirərək bir fəaliyyət planı tərtib edəcəklər və onların bütün fəaliyyətinə hər cür dəstək komitə tərəfindən göstəriləcək və əlbəttə ki, biz İctimai Şura ilə birləşdirərək həm şəffaflığın, aşkarlığın təmin olunmasına, həm məlumatlılığın təmin olunmasına, həm də ki, vətəndaş rəyinin nəzərə alınması istiqamətində bu əməkdaşlıqdan güclü şəkildə istifadə edəcək, narahatçılıq olmaya bilər. Thank you.